Mən anda bunu yaratmaq olur. Kim deyirsə, mən də elə mənada çıxasın, onu yaradın. İstər məndə də siz yarada bilərsiniz. Çox asan olur. Hamı da bu alınır. Sadəcə olaraq, yəni zəyib nöqtə vurur, sonra dik adam çökür. Qoymuyor sizdə bundan istifadə eləsin. Deyəndə, sən özü bacarıqda hesab edirsin. Bəli, niyə elə düşünürsən? Çünki mən belə düşünürüm. Çünki mənim bacarıqlarım var. Hansı bacarım var? Ünsiyyət bacarığım var. Sonrası bacarım var? İnsan tanıma bacarım var. Hansı bacarım var? Aktivlik bacarığım var. Hansı bacarım var? Qərar qəbul etmə bacarığım var. Bəli, mən bilirəm. Həyatda ən yaxşısını istəyə bacarığım var. Ən yaxşısını istəməyə qaçıram. Süp. Demək, mən uğurlu insanım. Elədir, elədir. Bəli, elədir. Bitti. Qoymayın sizdə bacarıqsız. Və bir də şagirdlərdə bunlar yaratmayın. Kim öz şagirdində indiyə kimi bacarıqsızın yanı əlin qalırsın? Kim öz toyuğun qatığına tuş deyər ki? Mən qoymuram, bacarmıram sözünü desinlər. Onu hələ o keçəcək, bacarıqsızlıq gəlir. Sən dərsə hazır olmadın. Riyad. Riyad. Hamı elə, ha? Riyad. Hamı elə, bir az sonra hamı elə, amma sənə üçün səzi çıxır. Məndən gözə pədə qoq. Üçüncü. Bəli, bəli, hamız eləyir. Üçüncü. Üçüncü. Gərəksizlik. Yəni faydasızlıq. Bunu qeydiyiniz əhvəlimizdə. Bunu da bilir. Sənin şəxsi keyfiyyətlərin istəyinə süsə düşmür. Oxuyursan Sumqayət Dövlətdə, amma sən şəxsi keyfiyyətlərin pedagog kimi uyğun gəlmir. Alınmır sən də, başa düşürsən. Sən alınmır. Sən elə bilirsən ki, sən 20 ildə, 20 ildə sən pedagog işləyirsən, amma sən pedagogiyada heç başın çıxmır. Çünki sən heç də bilmirsən. Direktor bizim yaratdığı şeylərdir. Səndə bu alınmır. Elə bilirsən ki, sən yaxşısan, hə? Üçdə müəllimə, şagird səni alqışlayır, sən yaxşısan. Heç də bacarmırsan sən. O faydasızlıq yaradır. İcazə vermir. Sizin şəxsi keyfiyyətlərinizi kimsə analiz eləsin. Okey? Bununla icazə vermir. Əgər gücə edirsə, istifadə edə bilir. Sizə qarşı... İcazə vermir. Çox sadə. Mənim zəif nöqtəm kök olmağımdır. Deyin mənə sən köksən. Deyin, deyin, qoxtamayın, deyin, qanım deyin. Hə? Siz köksünüz. Niyə elə düşdürsünüz ki? Köks deyirəm, şirinəm. Mən köks deyirəm, mən şirinəm. Özünüz də, sizin sözünüz, sizin problem sizdədir. İyi gəlmişsiniz, halıl var. Bəli, əhvalım ki, qat artır. Yatmaq istəyirəm. Bəli, təmbələm, sonra canımın qədrini bilirəm, təmbəl deyirəm. İçdiyim qocalı, tez qocalı. Amma mən canımın qədrini bilirəm. İndi onu keçəcəyik. Onu birazdan keçəcəyik, necə sözü dəyişə bilərsiniz. İstənilən anda hər bir sözü dəyişməyir. Onun üçün bu həyatda sərt düz anlayışı yoxdur. Birinə görə köksən, birinə görə şirinsən. Birinə görə boyun balacadır, birinə görə orta boysan. Birinə görə uzun boyu tabandadır ağlı, birinə görə uzun boy gözəllikdir. Yəni zövqlər müxtəlif çıxır. Bəli, bəli, tamamilə doğrudur. Sual vermək istəyir. Yox, sual verməm. Sizin köşəsi. Mənə niyəndir ki, mənə də deyirlər. Baxmaq olar sizə bilər. Mən toxmuşam. Özünüzü anladırsınız, yoxsa elə deyirlər. Sənə yaxşı yaşayacaq, yoxsa mənə. Sən toxmuşam, sənə yaxşı. Əksinə, kök adamlar şalvar tapa bilmir. Siz nə danışırsınız? Siz kök deyirsiniz. Aferin, aferin. Sizlərin istiqaməti yönləndirir. Ömrə də kök insanlarda ən çatışmıyor, palta çatışmaması. Amma kök insanlar daha pozitiv olurlar. Daha pozitiv və paxıl adam olmur demək olar ki onlarda. Paxıl niyyət də bağlı. Mən elə kök bağlı. O niyyət də bağlı. Düzdür, kök adamlar şirin olurlar. Çünki ailə canlı olurlar. Deyim gülmək, yemək. Orada tort qaldı. Belə deyə bilmə, sərt adam deyə oradan mənə bilər, tork gətir. Tork gətir oramı. Asilika deyə ki, mənə foto gətirmə lazımdır. Teknik ama deyə orada tork qaldı. Həm də eləyə bilmir, şirin danışır. Onun üçün də yəni incitmir kök adamları, incitmir. Amma arıqlamaq gözəl bir şeydir, baxın. Nə qədər arıq olsanız bir o qədər sağlam olacaqsınız. Arıqlıq çox gözəl bir şeydir, həqiqətən də. Mən misal üçün,
əvvəl arıq olmuşam, yəni idmanla məşğul olmuşam. Ondakı işimin sürəti, indiki işimin sürətindən çox şey fərq edir. Ona görə, yəni kök adam elədi ki, bu işləyir düzdür, biraz işləyirəm. Layihə var da, 4 dənə böyük layihəmiz var. Biraz işləyirəm, bir müddətdən sonra belə. Oradan bir stəkan çay gətirin. İş dayanı çay içsin, yemək. Oradan bir də mənə salatımı gətirin. Oradan falan, iş qaldım. Amma yemək normal qidalanırsan, bir dəfə qidalanıb bitdi getdi. Gel, bax belə. Davam edirik. Növbəti dördüncü asıllıqdır. Asıllıqdır. Asıllıq nə deməkdir? Sən mənsiz işləyə bilməzsən. Bunu xanımlar bəylərə deyirlər, bəylər xanımlara deyirlər. Elə bilirsə, məndən yaxşını tapasın. Ay, qatına. Elə bilirsə, məndən yaxşısı çıxacaq, qabağa sən. Bir-birinə ya bəy xanıma, bir ya xanım bəy. Asıllıq yaradır. Və yaxud müəllimə uşağı asıllıq yaradır. Sən onu bilmirsən, mən sənin qədər, yəni mənim stajım var. O qədər mənə olub ki, elə bir şeylər. Yaşlı bir o adam olub ki, tamam bir mənlə ilə məşğul olmuşam. Oturmuşuq belə bir qonaqlıqda, adam danışır, danışır. Mən deyirəm ki, biz insan xarakterin əslində bu tərəflər var. Bala, sən heç nə bilmirsən. Mənim sənin qədər, yaşın qədər stajım var. Sən kimsən axı? Dedim, heç də xalım, mən prosto elə belə üç kəlmə söz demək istədim. Bağışlayın dedim. Bir bitdirisi biləndən sonra gəl, bağışlayın, bilmədim. Yəni sizin professiyanız psixologiyadır. Niyə belə hallar olur? Yəni, sən mənsiz heç deyə bilməzsən. Yəni, bəli, önəmsəmir, hamısı bu önəmsəmirə gəlir çıxır, onsuz da. Yəni, bu bir baxımda, yəni, sən mənsiz heç deyə bilməzsən, okey? Misal, sən elə bilirsən, tutam, işdən çıxmaq istəyirsən, gör, siz yaxşı iş tapasınız. Hə, gör, anlayacaqsınız da bu. Yəni, asıllıq yaradır, asıllıq. Bu, direktor müəlliməsini eləyə bilir, zavuş müəllimi eləyə bilir, müəllimə şagirdini eləyir, eləməyin. Asıllıq yaratmayın heç bir insanda. Çünki... Hə? Yox, yox, o deyil, o səhv anlayışdır. Səhv anlayışdır. Sadəcə olaraq, hər bir insan özünə cavab edir. Siz müəlliməsinizsə, sizin şagirdlərinizə görə siz cavab edirsiniz ona. Və sizin etdiyiniz asıllıq gələcəkdə onu bir insana asıllıq kimi, qul kimi hazırlayırsınız. Yəni, o gələcəkdə kimisə quluna çevriləcək. Qul olmasın deyə bu asıllıqdan insanı qırır. Qoyun özü samastatin deyəsin. Misal üçün, nə yerimək istəyir uşaq deyir, əlvi ver, əlvi ver, yeri, əlvi ver, əlvi ver, bura. Bura, qoy yıxılsın. Amma asılı olmasın, sərbəst böyüsün. Bu dörd üsuldur, bu dörd üsuldan icazə vermiş sizə qarşı istifadə edəsinlər. Birinci, bacarıqsızlıq. Sən bunu eləyə bilməzsən, səndə alınmaz bu, qula. İmkanların yoxdur sənin, pulun yoxdur, qula yoxdur, adamın yoxdur. Xaricə kim getmək istəyir bindiyə kimi? Evdəkilər qoymuyor. Diyor. Birinci növbədə nədir? Validənə nədir birinci növbədə? Yaxınlar. Bir uşağın orada məşğul var. Yəni, sən tək orada nə edəcəksən, asılır. Burada biz varıq, arxanda. Biz bir dənə təkilək, sən heç kimə lazım deyilsən. Sən rahat asılıq yaratır sizlə. İkinci, gelib orada nə bacaracaq, alınacaqsan da. Sən indiyə kimi bir dənə pomidor, yar, pomidor yumurtdan pişirmişsən. Əlbi yandırırsan pişirəndə. Sən gelib nəsə eləyəcəksən? Ümumiyyətlə, bütün idarə etmənin arxasında hamısına qorxudur. Dolma da fikirdir. O bilməli olur, o qorxudur. Bəli, hər bir şey. Bax, sizdə bunu sərbəst, bunu yaradıblar sizdə. Yəni, icazə verməyin ki, sizdə bunları kimsə yaratsın. Bu vaxt necən eləyiblər sizə qarşı, amma siz eləməyin. Kim nə istəyirsə, qoyun ona doğru gəlsin. Amma əlbəttə, burada yönləndirmə məsələsi var. Yönləndirmə olmadıqda bilin ki, ola bilər ki, uşaq səhv istiqaməti yönləsin. Onu yönləndirmə düz bacarmaq lazımdır. Okey, davam eləyək. Demə belə, bu üç sualı özünüzə verin və inanclarınızı aşkar eləyin. Keçin inanclar sualı. İnanclar strukturu bölünür həmən bu altı hissəyə. Birinci kateqoriyadır. Baxın, bir insanın inancını dəyişmək istəyirsinizsə, birinci növbədə həmişə kateqoriyanı müəyyən eləməlisiniz. Kateqoriya nədir? Kateqoriya var ailə kateqoriyası. Kateqoriya var dərs təhsil kateqoriyası. Kateqoriyası var şəxsiyyətlər arası münasibət. Kateqoriya müxtəlif çox kateqoriyalar var. Yəni siz əgər bir inancı müəyyən etmək istəyirsinizsə, mütləq kateqoriyanı bölməlisiniz. Səbəbi var. Niyə kateqoriya bölməlisiniz? Gətirdiyiniz misallar
nəticəsində siz onun inancını dəyişəcəksiniz. Siz bilməlisiniz, hansı misalları, hansı kateqoriyaya gətirəcəksiniz. Tutalım ki, bir uşaqla danışırsınızsə, uşağın kateqoriyasını müəyyən eləməlisiniz. Hansı, kateqoriya bir mövzudur da yəni. Hansı mövzuda o adamla danışacaqsınız. Bunu mütləq bilməlisiniz. İnancın birinci növbədə gedir səbəbləri. Bizi götürür nəticəsi. Belə yazın. İnanc yazın ortada. İnanc və kateqoriya. Birinci gedir nəticə. Mütləq şəkildə hər bir inancın nəticəsi var. İstənilən düşüncənizi dəyişmək istəyirsinizsə, o düşüncənin nəticəsi var. Nəticəni dəyişsəz, düşüncə automatik dəyişəcək. İndi nəticəni dəyişmək yollarını sizə başlayacaq. Növbəti bizdə inancın səbəbi var. İndi bunları bir xırdalayacaqsə. Səbəbi var. Daha sonra özəlliyi var. Səbəb birisində nədir? Hər bir işin səbəbi var. Özəllik, yəni zəif nöqtələr var. Özəllikləri var, yəni zəif nöqtələri. Növbəti insanda müəyyən etmənin əvəzində yazın sosial qiymətləndirmə. Yəni cəmiyyətdən asılıdır. İnancın cəmiyyətdən asılılığı var. Hər bir düşüncənin cəmiyyətdən asılılığı var. İndi bir dənə düşüncə yaranacaq, onu necə dəyişməyə başlayacaq. Və inancın eyni zamanda meyarı var. Yəni ölçü vahidi var. Kiçiltməsi və böyütməsi var. İndi bax, birinci başlayır inancın dəyişdirilməsində nəticəyə. Nəticə həqiqi deyil, effektiv deyil, xoşa gəlməz nəticə. Mənə bir də neqativ inanc deyil, zəhmət olmasa. Negativ inanc verdiğim gibi, özürsüzler. Bir de siz diyebilirsen ne yapacağız? Neden arası hayatınızda okul çıkardığınız için? Siz de boşluğunuzla danışıyorsunuz. Sizden. Sıkılmadan. Özümler demek inancınız var ki sıkılmadan. Nedir sıkılmadan? Sıkılmadan ne yapacağız? Çıkarır. Mən, baxın, inanca baxın, mən sıxılanda düşüncələrimi sərbəst şəkildə deyə bilmirəm, düzdür? Mən sıxılanda səbəbdir, düşüncələrimi sərbəst şəkildə deyə bilmirəm, nəticədir, düzdür? Siz bunu dəyişmək istəyirsinizsə yox. Bəli, biz dəyişmək üçün birinci nədən başlayalım? Əslində bu effektiv deyirsə, düzdür? Ya bu siz ziyanlı bir şeydir, niyə dəyişə bilmirsiniz? Səbəb? Səbəb nədə dəyişə bilmirsiniz? Özgüvəniniz aşağıdır. Niyə düşünürsünüz ki, özgüvəniniz aşağıdır? Baxın. Sizin özgüvəniniz aşağıdır. Sadəcə o kompleks atrafında tənbəlliyindən dəyişmir. Aha, tənbəlliyindən gəlir. Yəni, öz üzərində çalışmır. Baxın, biz indi, baxın, yeni inanc yaradırıq. Əgər siz istəyirsinizsə, demək, bu sıxılmanız getsin deyə, demək, siz öz üzərinizdə işləməlisiniz. Komplekslərinizi qırarsınızsa, o zaman sizdə sıxılmaq itəcək. Biz indi nə elədik? Yeni bir inanc yaratdıq. Və bir də qorxudur onu. Sənin bu cür olmağın effektiv deyil. Sənə gör nə qədər ziyandır. Gör nə qədər sən dala düşmüsən bu vaxta qədər. Nə qədər səndən bu qədər insanlar istifadə ediblər sıxılmağa görə, haqqıma giriblər. Xoşuma gəlir sənə haqqıma girsinlər? Əlbəttə, yox. Görsünüz, nəticədən vurur. 5-6 dənə nəticədən vursunuz, adam konkret deyir ki, mən istəmirəm, heç sıxılmaq. Yol verinə gedirəm onun üstünə.